Şəhərin Bağlar yaşayış massivindəki Şəfəq küçəsi 23 saylı evdə qeydə alınıb. Cəfərqulu Sadıqoğlu Süleymanova məxsus fərdi evdə baş verən yanğın zamanı ümumi sahəsi 80 kvadratmetr olan evin 60 kvadratmetrlik hissəsi içərisindəki əşyalarla birlikdə yanaraq yaraz sala düşüb. Hadisə zamanı ev sahibinin oğlu 1981-ci il təvəllüdlü İqbal Cəfərqulu oğlu Süleymanov yanaraq dünyasını dəyişib. Məlumata görə 35 yaşlı İqbal Süleymanov epilepsiya xəstəsi olub və hadisə zamanı evdə köməksiz vəziyyətdə qalaraq yanıb. Alovun söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Mingəçevir şəhər dövlət yanğından mühafizə hissəsinin 3 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Hadisənin evdəki sobanın tüstü bacasının düzgün quraşdırılmama səbəbindən baş verdiyi ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Heç bilmədim uşaq evdə olmağını. Dedim bəlkə də çıxıb çöldə. Həmişə evdə tək olur. Qayda gedirik malımızı rahatlamağa, işimizə. Sudur qal uşaq idi, xəstə idi. Ölüm hadisəsi ilə bağlı başqa bir xəbərimiz olacaq. Belə ki, Kürdəmir sakini göldə batıb. Hadisə rayonun